Bugün əksər insanlar həm qiymətinə, həm də seçim çoxluğuna görə qramla satılan yağ qarışımı ətirlərə üstünlük verirlər. Elə piyada gezerken hər 5 mağazadan birində bu ətirlər satılır desək, yanılmarıq. Növbəti sujetimizdə bu məhsulların qiymətindən, xeyir və zərərindən danışacağıq. Azərbaycanda, eləcə də Gəncədə qramla satılan ətirlərə maraq çoxalır. Elə buna görə də bu işlə məşğul olan sahibkarlar hər gün artır. Bugün bu haqda danışacağıq. Qramla satılan ətirlərin hazır parfumlardan ən əsas fərqi qiymətidir. Hazır qablaşdırmada olanlar minimum 15-20 manata müştəriyə təqdim olunursa, bu ətirləri 2-3 manata əldə edirlər. Təbii ki, bu da xanımların və bəylərin neçə milli parfum almağına baxır. Bizdə ətirlər 70 qəpikdən, qramı 10 manata qədər olan da var. Belə deyim, qiymətlər niyə fərqlənir? Çünki hər biri keyfiyyətlidir, hər birinin qalıcılığı mükəmməldir. Gəliş qiymətlərinə və brendinə görə bizdə həmin ətirlərə qiymət təyin edirik. Bu ətirlərin daha bir fərqi isə bir neçə parfumu bir-birinə qatıb öz zövqünüzə uyğun, sırf sizə özəl bir qarışım hazırlada bilməyinizdir. Mən də qrama cəlb ətirləri alıram. Qalıcılığı da çox yaxşıdır. Qiymət də sərfəlidir. Mən bir qramı bir madde olan ətirlərdən istifadə edirəm. Ətirlərimiz İsveçrə, İtaliya, İspaniya və Türkiyədən gəlir. Belə deyim ki, Azərbaycanda da geniş yayılıbdır. Hal-hazırda çox adam artıq qramla ətirlər alır və hətta yeni ətirlərimiz də gəlir ki, biz o ətirləri qarışım da edirik. Yəni insanlar bizim zövqümüzə buraxır və yaxud da ki, biz o ətirləri hər hansı bir kağızın üzərində qarışım edib göstəririk və bəyənib alırlar. Müştəri bizdən ətir aldıqda biz qabları hədiyə veririk. Lakin hədiyəlik qutular ödənişlidir. Belə deyək də 3 manatdan 10 manata qədər, 12 manata qədər qiymətlər dəyişir hədiyəlik qutuların. Ətir alarkən maksimum diqqətli olmaqda fayda var. Çünki bu parfumların da orijinalı və saxtası olur. Bir çox xanımlar orijinal olmayan ətirlər aldığı üçün, qramla satılan ətirlər aldığı üçün çox xanımda allergiya yaradır və çoxlu fəsadlar verir. Bununla bağlı çoxlu müraciətlər edirlər və biz müalicə tətbiq edirik. Amma təbii ki, bu müalicəsi də biraz çətin olur. Buna görə də yəni demirik ki, almayın qramla ətirlər, alın amma orijinal ətirlər almanız daha məqsədə uyğundur. Ətir görünməz olsa da unudulmaz və bənzərsiz aksesuardır. İnsanın gəlişindən xəbər verir və gedəndən sonra onu daim xatırladır. Bunun üçün də seçim edərkən ucuz ətir deyil, keyfiyyətlisini almaqda fayda var. Nərgiz Əhmədqızı, Seymur Əlizadə, Gəncə.